Salam değerli dostlar, her birinizi hoş gördük. Tabii ki o süpürmak deyən kimi yaddaşlarda o məlum faciə və hadisələr gəlir. Azərbaycanın əksər bölgələrində, xüsusən də Şamaxıda, Göyçayda, Qubada, Bakıda erməni daşınaq quldurlar və başeviklərin birgə əməliyyatı nəticəsində zorakılığı, işğalçılıq siyasəti və qan içənliyi sayəsində minlərlə, on minlərlə soydaşımız dünyasını dəyişdi, şəhid oldu, qətlə yetirildi və bu Azərbaycan tarixi durduqca biz bunu unutmayacaq və gün ərzində o 1 martla bağlı zaten hər il veririk maraqlı açıqlamalar, fərqli belə deyim, xatırlamalar veririk və Bakıda, o vaxt xüsusən də Bakıda o soyqırım günü nələr baş verib, hansı müqavimət hərəkətləri var və bundan necə qurtulmuşuq, bu barədə zaman zaman kanalımızda demişik, yenə də yeni məlumatlar sizlərə çatdıracaq. Hansısa bir xətt, siyasi xətt belə bir ortaya ideya atır ki, artıq biz o matəm günlərini unutmalıyıq, müəyyən günlər var unutmalıyıq. Mən də razıyam, tutaq ki, Ağdam işğalı günü artıq bizə lazım deyil, Kəlbəcərin işğalı günü, amma Xocalının qətliyamı, Xocalı soyqırımı, Ağdaban qətliyamı və 31 Mart soyqırımı tarixdən çıxmamalıdır və tədris olunmalıdır, təbliğ olunmalıdır. Mən belə düşünürəm. Çünki 31 Martı unutmaq milli məfkurənin məhv olmasına gedən ən böyük başlanğıc olardı. Ona görə kimsə hansısa xəttə xidmət edə bilməm, amma millət üçün, vətən üçün olmalı deyil belə şeylər. Yəni unutulmamalıdır. Hə, səhv var idi Şuşanın işğaldan azad olunması. İşğal gününü təbii ki yaddan çıxarıla bilər. Daha doğrusu bu tarixin arxivinə gedə bilər, qeyd olunmaya da bilər. Çünki artıq orada özümüz var. Amma itkiləri, qırğını, torpaq gedər də gələrdi. Amma insan itkisini, insan qırğınını heç vaxt yaddan çıxara bilmərik. Mən bunun əleyhinəyim, həmişə də əleyhinə olacağım. Kim ki deyir o matəm günlərini təqvimdən çıxardaq. Bundan mən razı deyirəm. Hər halda Allah o soyqırım zamanı dünyasını dəyişən hər kəsə rəhmət eləsin. Onların nəvələri, nəticələri bugün bizlə bir sıradadır. Milli mücadilə aparırlar. Xalqımızın o istiqlalı üçün, müstəqilliyi üçün, azadlığı üçün, demokratik dəyərlərə sahiblənməsi üçün mücadilə aparan oğullardır, qızlardır. Bugün var, onlar hamısı, onların arasında olanlar var. Və onlara da öz yollarında bu müqəddəs yolda, mübarək yolda müvəffəqiyyətlər arzulayıram.